Salam, Real Intervi efirdədir. Sentyabrın 1-də Azərbaycanda növbədənkənar parlament seçkiləri keçiriləcək və bu parlament seçkilərinin ən vacib üstünlüklərindən biri də odur ki, seçkilər bütün suveren Azərbaycanın ərazisində keçiriləcək. Və təbii ki, seçki prosesində qeyri-hökumət təşkilatlarının rolu istər ölkəmizdə, istərsə də beynəlxalq demək təcrübədə mühüm əhəmiyyətə malikdir. Və elə bugünkü söhbətimizin mövzusu da məhz qeyri-hökumət təşkilatlarının seçki prosesindəki rolu, müşahidə funksiyası və bundan irəli gələn digər məsələlərlə bağlı olacaq. Studiyamızın qonağı isə Vətəndaş Cəmiyyəti uğrunda Seçki Müşahidə Koalisiyasının həm təsisçisi, eləcə də Prioritet Sosial İqtisadi Araşdırmalar Mərkəzinin sədri Zaur İbrahimlidir. Xoş gəlmişsiniz, Zaur müəllim. Xoş gəldik. Zaur müəllim, əvvəlcə istərdik ki, çox qısa qeyri-hökumət təşkilatlarının seçkidəki rolundan danışaq ki, ümumiyyətlə, beynəlxalq təcrübədə QHT-lər seçkilərdə hansı missiyanı yerinə yetirirlər? Buyurun. İlk növbədə seçkilərin demokratik, azad və ədalətli keçirilməsinə vətəndaş cəmiyyətinin töhfəsini verirlər. Bu töhfə özünü aşağıdakı sahədə ehtiva edir. Əvvəlcə seçkiləri maarifləndirmə, məlumatlandırma və səs vermə günü seçkiləri müşahidəsi ilə bərabər bütün seçki prosesini müşahidəsinə həyata keçirirlər. Məhz Vətəndaş Cəmiyyəti uğrunda Seçki Müşahidə Koalisiyası 3 qeyri-hökumət təşkilatı tərəfindən təsis olunub. Əsas məqsədi seçki prosesinin gedişi, nəticələr, həmçinin əldə olunan irəliləyişlər, mümkün nöqsanlar barədə bütün maraqlı tərəfləri obyektiv və birtərəf qiymətləndirilməyə təmin etməkdir. Biz demək olar, bütün maraqlı tərəflərlə işləyirik. Həm seçki administrasiyası ilə işləyirik, həm beynəlxalq təşkilatlarla işləyirik, tərəfdaş qeyri-hökumət təşkilatları ilə işləyirik, siyasi partiyalarla, siyasi partiyaların namizədləri ilə görüşlər keçiririk. Bütün bunlar hamısı bir məqsədə xidmət edir. Biz bütün açıq və rəsmi mənbələrdən, həmçinin seçki prosesinin iştirakçılarına məlumatları topluyuruq, öz müşahidələrimizi topluyuruq və bütün bunları emal edərək biz aralıq hesabat, ilkin hesabat və yekun hesabat yayacağıq. Artıq bizim aralıq hesabat yayılıb. Bu, ingilis dilində bütün beynəlxalq auditor üçün əl çatandır. Bu, cümlədən yerli auditor üçün əl çatandır. Biz bununla bağlı artıq briefing keçirmişik və bütün maraqlı tərəfləri məlumatlandırmışıq. Əsas məqsədimiz bir daha qeyd edirəm. Azad, ədalətli, demokratik seçkilərin keçirilməsinə töhfə vermək, Azərbaycanda seçki praktikasının təkmilləşdirilməsinə töhfə vermək və o cümlədən bütün gələcək seçkilərin də daha yüksək standartlarla keçməsi üçün tövsiyələri təqdim etməkdir. Zaur müəllim, Vətəndaş Cəmiyyəti uğrunda seçki koalisiyası bu günlərdə öz hesabatını açıqladı və maraqlıdır həmin hesabatın qısa rezümesi, yəni həmin hesabatda nələr öz əksini tapmışdı. İstərdik ki, təbii ki, həmin bu koalisiyanın həm təsisçisi olaraq məlumat verərsiniz tamaşaçılarımıza. Bəli, biz aralıq hesabatımızda seçki qabağı mühiti qiymətləndirdik. Bəli, seçki qabağı mühiti qiymətləndirdik. Biz namizədlərin irəli sürülməsi, imza toplama kampaniyası və qeydiyyatı prosesini dəyərləndirdik və təşviqat mərhələsinin ilk həftəsini qiymətləndirdik. Bütün bunları yekunlaşdıraraq qeyd edə bilərik ki, seçki qabağı mühit azad, ədalətli və pluralist və açıq müzakirələrlə müşahidə olundu. Çünki indi ki, rəqəmsal medianın inkişafı imkan verir ki, bütün maraqlı tərəflər, hər bir seçici, vətəndaş, seçki barədə qərarlar, seçki administrasiyasının fəaliyyəti və digər iştirakçıların fəaliyyəti barədə istənilən məlumatı əldə eləsin. Heç bir seçki iştirakçısı və yaxud da ki, seçki marafonu iştirak ilə maraqlı tərəf deyə bilməz ki, hər hansı bir senzur ilə və yaxud da ki, müdaxilə ilə və yaxud əncəl ilə qarşılaşıb. Tamamilə azad bir mühit oldu. İnsanlar ən tənqidi nöqtəyə nəzərlərdən tutmuş, ən müxtəlif siyasi mövqələr əks etdirən baxışları, fikirləri çıxış imkanı oldu. Yəni, onlar bu istənilən nöqtəyi nəzəri rahat şəkildə ala bilir və xüsusən sosial şəbəkələrin həyatımıza geniş daxil olması ümumiyyətlə bu diskussiya mühitini zənginləşdirir. Bu, yəni sosial şəbəkələr də əslində sizin fəaliyyətinizdə hesablantısında müəyyən bir təsir göstərir. Bir mənalı şəkildə. Yəni, biz seçki qabağı... Sorğular yaratmışsınız məsələn. Necə? Məsələn, sorğular yaratmışsınız. Biz qeyri-hökumət təşkilatları, yəni tərəfdaş qeyri-hökumət təşkilatından rəyin alırıq. Biz, deməli, sosial şəbəkəni də müşahidə edirik və orada olan rəyləri də topluyuruq və bütün bunlar onu deməyə əsas verir ki, çox aktiv müzakirə olun. Yəni, seçki qərarları, seçki prosesinin başlaması, Mərkəz Seçki Komissiyasının verdiyi qərarlar çox aktiv müzakirə olun və bütün bunlar bunu bizə deməyə əsas verir ki, cəmiyyət, vətəndaşlarımız, seçicilər açıq,
sərbəst, rahat şəkildə seçki ilə bağlı öz fikirlərini açıqladılar və belə deyək, hər tərəfli bütün rəyləri özündə ehtiva edən bir diskurs yarandı, bir mühit yarandı. Bu, özü olduqca əlverişlidir. Yəni, ilkin olaraq azad, ədalətli, beynəlxalq standartlara uyğun seçkilərin keçirilməsində seçki ilə bağlı mühit olduqca önəmlidir, olduqca mühümdür. Və ikincisi, mərhələ biz namizədlərin irəli sürülməsi və qeydiyyatı ilə bağlı öz rəyimizi açıqladıq. 1052 namizəd qeydə alındı və bunlardan yalnız 12% namizəd, yəni hansı ki imzaları təqdim etmişdi seçki komissiyalarına, yalnız 12%-in namizədliyin qeyd almaqda imtina olundu. Bunların da çox və əksəriyyəti öz sənədlərini düzgün təqdim etməmişdir. Yəni, istənilən iddiaçı üçün mümbit şərait yaradıldı. Bu da olduqca mühümdür. Yəni, siz rəqabətli seçki istəyirsinizsə, bu olduqca vacibdir. Yəni, bütün iddiaçılara bərabər şərait yaradıldı. Bütün və heç bir şikayət yoxdur ki, imza toplama kampaniyası zamanı imzaların toplanması suyunu müdaxilə oldu və yaxud əncər oldu. Və yalnız bir neçə namizəd hesab elədi ki, imzaların toplanması zamanı, imzaların yoxlanması zamanı müəyyən problemlər olub. Onlarla da bağlı biz sorğular vermişik bu araşdırma mərhələsindədir və çox az bir, hətta seçki komissiyalarının özünə belə bu proseslə bağlı çox az bir şikayət daxil oldu. Bu da onu göstərdi ki, seçki iştirak etmək üçün bütün maraqlı tərəflərə bərabər şərait yaradıldı. Onların hər biri o imkanı əldə etdilər ki, imzaları toplasınlar və namizəd olsunlar. Və biz eyni zamanda onu qeyd edə bilərik ki, namizədlərin, hal-hazırdakı namizədlərin təşviqat mərhələsi də uğurla davam edir. Biz çox dinamik bir təşviqat mərhələsi müşahidə edirik bununla bağlı. Bu, əvvəlkilərdən də fərqlənir. Namizədlərdən gəlmişkən, qeyd edelim ki... Gəlmişkən, siyasi partiyaların elə münasibətini istəyərdik bilək bu əsnada. Azərbaycanda dövlət qeydiyyatı alınmış 26 siyasi partiyadan 25-i bu seçki marafonunda iştirak edir. Bəli, 308 nəfər siyasi partiyaların nümayəndəsidir. Onların 591 nəfər səlahiyyətli nümayəndəsi də qeydə alınıb və onların böyük əksəriyyəti təxminən 90%-ə yaxını müxalifət partiyalarıdır. Yəni, bəli, yəni oponentlər üçün də şərait yaradıb olan hər biri öz fikirlərini sərbəst şəkildə ifadə edə bilər, öz mövqələrini bəyan edə bilər və biz rəqabətli bir mühit müşahidə edirik, yəni bu seçkilərdə. Biz seçkilərdə eyni zamanda onu qeyd edə bilərik ki, partiyaların özləri də böyük müşahidəçi siyahları təqdim ediblər Mərkəzi Seçki Komissiyasına. Təsəvvür edin ki, son rəqəmləri ümumiləşdirə deyə bilərik ki, ümumilikdə müşahidəçilərin sayı 90 mindən çox olacaq. Bu da onu göstərir ki, seçkilər üzərində vətəndaş nəzarəti var, seçkilər üzərində ictimai nəzarət təşkil olunub, seçkilərin, bəli, seçkilərin obyektiv, azad, ədalətli keçməsi bu iki faktordan çox asılıdır. Bu, Azərbaycan seçki praktikasında da ildən ilə bu təkmilləşir. Bu, olduqca mühüm məqamdır ki, yəni vətəndaşlar rahat şəkildə o imkanı əldə edirlər ki, müşahidə aparsınlar. Bizim aralıq hesabatda da o öz əksini tapıb ki, Azərbaycanda müşahidəçi olmaq üçün asandır. Yəni, Azərbaycanda müşahidəçi olmaq üçün dairə seçki komissiyasına yaxud mərkəz seçki komissiyasına müraciət etmək lazımdır. Mərkəz seçki komissiyası bütün ölkə üzrə müşahidəçilik imkanı verir, yəni o hüququ verir. Dairə seçki komissiyasına müraciət etdi, sizə dairə ərazisində müşahidə etmək hüququ əldə edirsiniz. Yalnız ərizə 2 ədəd şəkil və şəxsiyyət vəsiqəsini təqdim eləməklə müşahidəçi olmaq mümkündür. Yəni, Azərbaycan çox az... Heç bir maniyə yoxdur. Heç bir maniyə yoxdur. Sens tutaq. Tamamilə doğrudur. Tamamilə yaxşı ümumiləşdiriniz bu prosesi. Yəni, bu siyasi nöqtəyi nəzərdən də 1 sentyabr növbədən kənar parlament seçkiləri ölkəmizin həyatında mühüm bir əlamətdir. Siz də qeyd elədiniz. İlk dəfədir ki, sərhədləri bütövləşmiş Azərbaycanda keçiriləcək, bütün suveren ərazimizdə keçiriləcək. Birinci sualınızın cavabına davam olaraq qeyd edelim, cavabını davam olaraq edelim ki, biz böyük qürur və fəxr hissi ilə qeyd edirik ki, Azərbaycan parlament seçkilərinin müşahidəsi təcrübəsində ilk dəfə olaraq işğaldan azad olmuş ərazilərdə də biz seçki müşahidəsini təşkil edəcəyik. Biz, çox maraqlı biz nəzərdə tuturuq, biz nəzərdə tuturuq Zəncilanda, nəzərdə tuturuq Laçında, nəzərdə tuturuq Kəlbəcərdə və Şuşada seçkiləri müşahidə edirik və biz əvvəldən nəzərdə tutmuşuq, bu da böyük qürur hissilə qeyd edirik ki, ora daimi olaraq yaşamağa köçmüş, yəni geri qayıtmış qeyri hökumət təşkilatlarının nümayəndələri və könüllüləridir. Biz böyük bir fəxr hissilə gəlirik. Beynəlxalq təşkilatlar da bizdən maraqlanırdılar ki, sizin müşahidə sonra necə gecələr? Biz dedik ki, biz doğrudan əvvəldən
Yəni bunu düşünmüşük, görmüşük və biz qeyri hökumət təşkilatlarına müraciət etdik. Orada köçüb yaşayan qeyri hökumət təşkilatları da var. Hətta birinin evinə cənab prezident də qonaq getmişdi. Bəli. Biz qeyri hökumət təşkilatları da sağ olsunlar, səsimizə səs verdilər. Böyük bir coşqu ilə, böyük bir həvəslə bu işə qoşulublar. Bizim müşahidə prosesi könüllüdür. Biz qeyri hökumət təşkilatlarının könüllülərindən, üzvlərindən yararlanırıq. Onların bizə könüllü təqdim etdiyi resurslardan yararlanırıq və xüsusən bu həm də məğrurluq doğurur ki, doğrudan da vaxtı ilə erməni işğalında olmuş torpaqlarımızda artıq parlament seçkiləri keçirilir və keçmiş məcburi köçkünlər artıq onları təmsil edəcək millət vəkillərinin öz torpaqlarında səs verirlər. Bu həm də rəmzidir, bu demək ki, torpağın sahibləri qayıdıb, cənab prezident bəyan eləyən kimi. Zaur müəllim, deməli, bax, siz qeyd edirsiniz aralıq hesabatı. Ümumiyyətlə, demografik vəziyyətdən gəlin danışaq, xüsusilə qadınlar və gənclərin münasibəti. Yəni, ümumilikdə biz bax, bu sorğular aparılarkən siz daha doğrusu hansı demək, maraqlı məqamları müşahidə etdiniz? Yəni, qadınlar və gənclər seçkiyə münasibətdə nəyi əsas qabardırlar? Gözləntilər nədir? Bax, belə deyək. İlk növbədə qeyd edeyim ki, qadınlar və gənclərin aktiv iştirakı müşahidə olunur. Təsəvvür, Yeni Azərbaycan Partiyasının partiya siyasətində 33 nəfər qadın təmsil olunub. Ümumiyyətlə, bütün namizədlərin, yəni 1052 qeyd almış namizədin isə 26.4% xanımlar təşkil edirdi. Ümumiyyətlə, vətəndaş cəmiyyəti, yəni qeyri-hökumət təşkilatlarından 30 nəfər, 20 nəfər qeyri-hökumət, yəni özün qeyri-hökumət təşkilat nümayəndəsi kimi təqdim edən şəxsin namizədliyi qeyd alıb, onun yarısı qadınlardır. 30 nəfər bələdiyyə üzvü və qulluqçunun namizədliyi qeyd alınıb, onun 13 nəfəri xanımlardır. Yəni, xanımlar çox geniş aktiv iştirak edir və xüsusən cəmiyyətin irəlidə olan, yəni ictima aktiv təbəqəsində qadınlar aktivdirlər. O cümlədən gəlirik gənclərə. Gənclərimiz də çox aktivdirlər. 18-39 yaş arası namizədlərin ümumi həcmi bütün qeyd almış namizədlərin 36.4% təşkil edir. Yəni, kifayət qədər yaxşı, 39.4% təşkil edir. Kifayət qədər yaxşı rəqəmdir. 40 yaşdan 60 yaşa isə 43% təşkil edir. Biz baxırıq ki, bu seçkilərin aparıcı qüvvəsi və lokomotivi gənclər və orta yaşlı, orta nəslin nümayəndələrdir. 60%-dən, 60 yaşdan yuxarı namizədlərin ümumi faizi isə 17%-dir. Yəni, biz yenə baxırıq seçki prosesinə. 17%. Biz baxırıq seçki prosesinə, əsas aparıcı qüvvə gənclərdir və orta nəsil nümayəndələridir. Biz tez-tez bu gənc namizədlərlə müzakirələr aparırıq. Bu günlərdə bələdiyyələri təmsil edən namizədlərlə də danışdıq. Onların da əksəriyyət gənclərdir. Onlar hesab edirlər ki, parlamentin yeni tərkibi, xüsusən Azərbaycanın beynəlxalq mövqelərinin möhkəmləndirilməsində, Azərbaycanın xaricdə haqq işinin müdafiəsində, böyük qayıdış prosesində və xüsusən bizim işğaldan azad olmuş ərazilərdə qrup yaratmaq prosesində və sadə insanların həyatında daha aktiv rol oynayacaqlar. Yəni, onlar deputat missiyasını, parlamentin missiyasını bu cür görürlər. Və hesab edirəm ki, onlar yeni çağırışları daha yaxşı anlayırlar. Yəni, biz gənc namizədlərlə söhbət edirik, orta yaşlı namizədlərlə söhbət edirik. Yəni, Azərbaycan yeni bir reallıq yaradıb, Azərbaycan qalib ölkədir, Azərbaycan zəfər mərhələsində addımlayır. Və bunun da bir öz yeni çağırışları var. Ümumi baxış bundan ibarət ki, parlament daha dinamik olmalıdır, parlament beynəlxalq əməkdaşlıqda daha aktiv olmalıdır, parlament sayda insanların gözləntilərinə daha çox cavab verməlidir. Aktiv deputatların daha çox olmasını istəyirlər, yəni aktiv millət vəkillərinin daha çox olmasını istəyirlər. Yəni, sorğu keçirdiyiniz gənclər də gənclərin parlamentə seçilməsini istəyir. Bəli, bəli. Onlar hesab edirlər ki, bu, belə deyək ki, nəsillər arası həmrəliyi, nəsillərin həmrəliyi deyə bilər. Onlar hesab edirlər ki, indiki nəsillərin, xüsusən də bu rəqəmsal mühitdə böyüyən nəsillərin maraqlarını təmsil edəcək gənclər olmalıdır. Biz namizədlərin, ümumi namizəd kontingentinə baxanda, siyasi partiyalar təmsil edən müstəqil namizədlərin daha çox peşəkar, öz sahəsində uğur qazanmış və gənclər olduğunu görürük. Yəni, biz baxacaq, yəni indiki halda namizədlərin təhlili göstərir ki, namizəd kontingentinin təhlili göstərir ki, yeni parlamentin tərkibində məhz bir tərəfləri təmsil edən namizədlər daha çox öz sahəsində nüfuz qazanmış, peşəkar və xüsusən beynəlxalq arenada da tanınan namizədlərin
olacaq. Çünki çox əksəriyyət onlar, yəni qaliblər böyük ehtimallar onların arasında olacaq. Çünki böyük kütləni onlar təşkil edir. Açıq indiki təşviqat kampaniyasına da dinamiklik gətirən, yenilik qatan və yeni rəqəmsal texnologiyalardan aktiv iştirak edəndə aktiv istifadə edən onlardır. Ondan bağlı məsələlər. Xanımlar isə daha çox qadınların səlahiyyətləndirilməsi nöqteyi nəzərindən baxırlar. Hesab edirlər ki, Azərbaycanda son illərdə qadınların səlahiyyətləndirilməsi ilə bağlı müvafiq addımlar atılır. Bələdiyyələrdə kifayət qədər bundan əvvəlki seçkilərdə yer almışdı. 36%-dən 36%-ə qədər idi və güman edirlər ki, bu parlament seçkilərində də xanımların ümumi rəyi çox alacaq. Aha, Zarnən, verilişimizin vaxtına çox az qalır, çox qısa. Deməli, deyərdiniz, zəhmət olmasa, hansısa çətinliklər, indi qanun pozuntusu deməyik, amma hər halda texniki məsələləri bilmədən... İş varsa, bəli, iş varsa burada, bəli, nöqsansız mümkün deyil. Bizim fikrimizdə, bizim bir neçə tövsiyəmiz var. Bunlardan biri ondan ibarət ki, bu plakatların taxıldığı lövhələr kamera nəzarətinə götürülməlidir. Zırılma halları var. Bu kütləvi xarakter daşımır əvvəlkilərə baxanda. Lakin bu hallar var. Müraciət daxılır. İkincisi, cuman yaxşı olardı ki, biz namizədlərinə müzakirəsi. Bir lövhədə məhz platformalar üçün vurlar. Çünki bəzi namizədlər plakatla platformanı vurublar, bununla bağlı müəyyən narazılıqlar yaranıb. Yaxşı olardı ki, ya təlimata dəyişiklik olardı, plakatla bir yerdə platforma icazə verilərdi, platformada vurulsun. Yəni, ayrı bir platforması. Növbəti, mən ondan ibarət ki, bu görüşdə, namizədlərin görüşündə bəzən baxırsınız ki, aidiyyatı olmayan adamlar gətirilir və müəyyən təşkilatı işlər görülür. Yəni, o insanlar gətirilir, heç onların o xəbəri yoxdur. Bunlar da nəzərdə götürülsün. Yəni, namizədlər də bu məsələdə məsuliyyətli davranmalıdırlar. Yəni, bəzən baxırsınız, özəl müəssisələrdən, idman klublarından, insanlar gətirilir, bundan bağlı məsələ. Əlbəttə, bu ayrı-ayrı namizədlərin fəaliyyətində var, amma seçki administrasiyası mən düşünürəm ki, namizədləri bu məsələdə biraz məsuliyyətli dəvət etməlidir. Növbəti məsələ sosial şəbəkələr üzərindən təşviqatdır. Buna da diqqətlə baxmaq lazımdır, burada nöqsanlara yol vermək olmaz. Bu işlərə, mən düşünürəm ki, MSK bununla bağlı bir açıqlama, bəyanat, məncə irəli sürməli ki, namizədlər məsuliyyətli davransın. Sarı müəllim, təşəkkür edirik. Minnətdarım sizə. Gəldiyinizə və verilişimizin təbii ki, vaxt imkanları çərçivəsində ölkəmiz üçün son dərəcə vacib olan bu prosesdə QHT-lərin və şəxsən həm təsisçi olduğunuz koalisiyanın fəaliyyəti barədə ətraflı məlumat verdiyinizə görə. Minnətdarım. Sağ olun. Bir daha qeyd edirik ki, sentyabrın 1-də Azərbaycanda suveren Azərbaycanın ərazisində ilk, yəni suveren ölkəmizin ərazisində parlament seçkiləri keçiriləcək və parlament seçkilərində qeyri-hökumət təşkilatlarının rolu mövzusunda vətəndaş cəmiyyəti uğrunda seçki koalisiyasının həm təsisçisi, prioritet sosial-iqtisadi araşdırmalar mərkəzinin rəhbəri Zaur İbrahimli ilə müzakirələr apardıq. Salamat qalın.